26 noyabr 2022-ci il tarixdə Bakı şəhəri Xəzər rayonu Şağan qəsəbəsində yerləşən Gənclər və İdman Nazirliyinin nəzdində olan Şağan Olimpiya Kompleksi MMC-nin inzibati binasının bir nömrəli salında keçirilən yarış zamanı 2002-ci il təvəllüdlü Sumqayıt şəhərində anadan olmuş Səfixanov Ruslan Elçinoğlu 2006-cı il təvəllüdlü Rüstəmov Turan Zəkaoğlunu bıçaqla xəsarət yetirərək qəsdən həyatdan məhrum edib. Bu sözləri ITV-də yayımlanan Sabaha Saxlamayaq verilişində qonaq olan Prokurorluqda İstintaqa Nəzarət İdarəsinin prokuroru Kənan Babazadə bildirib. O əlavə edib ki, ilkin istintaq zamanı hadisənin şəxsi münasibətlər zəminində baş verməsi müəyyən olunub və şübhəli şəxs qismində tutulan Səfixanov Ruslan ifadəsində qeyd edilən əməli törətdiyini etiraf edib. 28 noyabr tarixində Xəzər rayon məhkəməsində Səfixanov Ruslan barəsində 4 ay müddətinə həbs qətimkan tədbiri seçilib.